həssas, ən incə orqan olduğuna görə mənfi təsirlərə daha tez məruz qalır. Ona görə də gözləri kənar təsirlərdən qorumaq və onlara vaxtlı-vaxtında qulluq göstərmək vacibdir. Sağlam gözlər ən gözəl gözlərdir. Gözün sağlamlığı isə bizim özümüzdən asılıdır dediyimiz kimi. Necə? Gözün sağlamlığı onun görmə itiliyi ilə, görmə qabiliyyəti ilə ölçülür. Əgər görmə qabiliyyəti zəifdirsə, deməli bu göz sağlam göz deyil. Ona görə də biz birinci görmə itiliyimizi qorumalıyıq. Bunun üçün həm qidalanmamıza fikir verməliyik, həm xarici mühitin təsirlərindən gözlərimizi qorumalıyıq. Gözləri kənar təsirlərdən qorumaq üçün ilk növbədə bir neçə şərtə əməl etmək lazımdır. Bu şərtlər hansılardır? Əsasən 4 şərtə əməl eləməliyik ki, gözlərimiz sağlam olsun. Bunlardan birincisi, mütləq qida rejimimizi qurmalıyıq. A vitamini ilə zəngin olan qidalar, balıq, sarı rəngli meyvələr, kök, kərəyağı və s. İkinci əsas şərt ətraf mühitin təsirindən gözü qorumaq. Biz kompüter arxasında oturarkən və yaxud da yaxında iş görərkən hər bir saatdan bir gözlərimizə 15 dəqiqəlik fasilə verməliyik ki, onlar dincəlsinlər. Məşğul olduğumuz otaq çox işıqlı olmalıdır. Buna da riayət eləmək lazımdır. Çalışmaq lazımdır. İşıq sol tərəfdən düşsün. Buna da riayət eləmək lazımdır. Üçüncü vacib şərt gözlərimizi günəş şüalarından qorumaqdır. Günəş şüaları gözə çox pis təsir edir, görmə itiliyini zəiflədə bilər. Ona görə də biz onlardan qorunmaq üçün rəngli, tünd rəngli şüşələrdən istifadə etməliyik. Və dördüncü, təbii ki, vacib şərt yuxu rejimidir. Bu şərtlərə əməl etmədikdə gözlər və gözlər ətrafında müxtəlif fəsadlar baş qaldırır. Göz xəstəlikləri, göz ətrafında kisəciklərin yaranması, gözaltı ləkələr, görmə qabiliyyətinin azalması və s. Ağladıqdan sonra qızarmış gözlərin üzərinə 3 dəqiqə ərzində əvvəl isti, sonra soyuq kompres qoyulmalıdır. Bunu bir neçə dəfə təkrarlasaz, qızartı tezliklə keçib gedəcək. Həftədə 3 kg kökü bitki yağında acı pişirib yeyin. Kökdəki A və G vitamini görməni yaxşılaşdırır, onlara parlaqlıq bəxş edir. Bundan başqa kəpək və çovdaş çörəklərinin tərkibində olan selen elementləri gözlər üçün olduqca faydalıdır.